for the opportunity to again host the Olympic Games. Tokyo 2020 yay olimpiya oyunlarında her yarışta iştirak edebilecek azarkeşler açıklanıb. İki sahil Beynəlxalq Olimpiya Komitəsinin rəsmi saytına istinadən xəbər verir ki, arenaların ümumi tutumunun 50% qədər tamaşaçıya icazə veriləcək. Olimpiyadada hər yarışa maksimum 10.000 azarkeş qatıla bilər. Qeyd edək ki, Olimpiyadanın 23 iyul-8 avqustda keçirilməsi planlaşdırılıb.